Biznes modeller benim düşüncemde fərqliliyə əsas, fərqliliyin üzerinde olmalı. Yani fərqliliyə, biznesin necə fərqli olmasına dikkat etmək önemlidir. Müasir biznes ümumiyyətlə fərqlilik üzerinde qurulduqda daha sağlam olur. Necə fərqlənəcəksən, müştərinin beynində necə fərqli bir yer tutacaqsan, necə mövqələnəcəksən, bu sualların aydın cavabı olmalıdır. Jack Trout'un dediği kimi, müasir biznesdə ya fərqli olacaqsan, ya da sağ qalmayacaqsan. Biznes modeldə əsas önəmli bir şey sənin bazara nə çıxartmağın, necə çıxartmağın və bunun digərlərindən necə fərqləndirəcəkdir. Burada bu məşhur bestsellerlərdən olan Blue Ocean Strategy kitabında deyildiyi kimi bəzən şirkətlər rəqabətə o qədər başları qarışır ki, yadlarından çıxır ki, rəqabətin kənarında daha böyük imkanlar var. Yəni, qırmızı okeanda, yəni rəqabət şəraitində ilişib qalmaqdansa, kənarda böyük bir mavi okean var ki, orada böyük bir imkanlar var. O rəqabətdən kənar olursan. Çünki sən fərqləndiyin anda artıq rəqabətdən kənara çıxmış olursan, sən müştəriyə yeni bir şey təqdim eləmiş olursan ki, o yalnız səndə olur. Yəni, müasir bizneslə, ən uğurlu biznes modellər bugün tam fərqli bir şeylərlə bazara çıxan bizneslərdə olur.